Azərbaycan Respublikasında 2024-cü ilin Yaşıl Dünya naminə həmrəyli ili elan edilməsi ilə əlaqədar həyata keçirilən silsilə tədbirlərin davamı olaraq Sumqayıtda Ekoloji Təhlükəsiz və Yaşıl Dünya adlı işgüzar konferans keçirilib. Konferans iştirakçıları əvvəlcə ümummilli lider Heydər Əliyevin Sumqayıt şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyarət edib. Daha sonra iştirakçılar Yaşıl Dünya naminə həmrəyli ili çərçivəsində şəhərdə yerləşən Heydər Əliyev adına parkda ağac əkib. Tədbir başlamazdan öncə Ulu Öndər Heydər Əliyev və vətənimizin azadlığı uğrunda canlarını qurban verən şəhidlərimizin əziz xatirəsi konferans iştirakçıları tərəfindən bir dəqiqə sükutla yad olunub. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Tədbirdə Yaşıl Dünya naminə həmrəyliyi ilə əlaqədar olaraq film nümayiş olunub. Tədbirdə çıxış edən Baş Prokurorun İdarə rəisi Vüqar Əliyev, müasir Azərbaycan dövlətinin memarı və qurucusu, dahil edir Heydər Əliyevin rəhbərliyi ilə ölkə ərazisində ekoloji mühitin sağlamlaşdırılması, ətraf mühitin mühafizəsi, eləcə də paytaxtda və respublikamızın bütün bölgələrində yaşıllaşdırma işlərinə xüsusi önəm verildiyini qeyd edib. Konferans zamanı çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, ölkəmizin milli, regional və qlobal səviyyədə ətraf mühitin qorunması, iqlim dəyişməsinin qarşısının alınması işinə töhfə verildiyini, aparılan kompleks tədbirlərinin Sumqayıt şəhər ərazisində də davam etdiyini qeyd edib. Zakir Fərəcov qeyd edib ki, ətraf mühitin mühafizəsi, gələcək nəsillərə çatdırılması, onun qorunması sağlam həyat baxımından mühüm əhəmiyyət kəsb edir. Bu baxımdan Sumqayıt şəhərində geniş miqyaslı abadlıq quruculuq işləri həyata keçirilib. Şəhərin inkişafı ilə bağlı çox böyük infrastruktur layihələr reallaşdırılıb. Sakinləri narahat edən bir çox problemlər aradan qaldırılıb. Sumqayıt şəhərinin ekoloji cəhətdən təmiz şəhərə çevrilməsi istiqamətində də mühüm addımlar atılıb, çox vacib layihələr icra olunub. Dahil edir Heydər Əliyevin ekoloji siyasəti barədə danışan Sumqayıt şəhər prokuroru Mürvət Həsənov, uğurlu siyasətin bu gün də Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən davam etdirildiyini bildirib. Baş Prokurorluğun mətbuat xidmətinin böyük prokuroru Kənan Zeynalov çıxışında prokurorluq orqanları tərəfindən digər dövlət qurumları ilə birgə respublika arasında ətraf mühitin sağlamlaşdırılması, yaşıllıqların bərpası və artırılması, su ehtiyatlarından və dayanıqlı enerji mənbələrindən səmərəli istifadənin təmin edilməsi istiqamətində kompleks işlərin həyata keçirildiyini vurğulayıb. Konfransda həmçinin Ombudsman aparatının sektor müdiri Müqabil Məmmədov, Aqrar Elmlər üzrə fəlsəfə doktoru Tüncala Babayeva və digərləri aktual mövzu ətrafında çıxış ediblər. Daha sonra dövlət qurumları ilə qeyri-hökumət təşkilatları ilə və media arasında Yaşıl Dünya naminə səmərəli müzakirələr aparılıb, təkliflər ətrafında fikir mübadiləsi yürüdülüb. Nizami Rəsulov, Fərhad Ələkbərli, Dinas TV üçün.